Salam, hər vaxtınız xeyir, kanal 12 izləyiciləri. Bugün bildiyiniz kimi Azərbaycanda 23 dekabr, yəni bələdiyyə seçkiləri günüdür. Bugün kanal 12 olaraq Respublika müxtəlif bölgələrindən biz canlı yayımlar vermişik. Qanun pozuntularını, seçki saxtakarlığını biz sizlərə təqdim etmişik. Hal-hazırda da 93 saylı Bərdə şəhər seçki dairəsinin bir saylı seçki məntəqəsinə yaxınlaşırıq indi. Bir deyək ki, əsas problemlərdən biri mətbuat nümayəndələri görən kimi süni şəkildə təzyiqlərin yaradılması ümid edirik burada olmayacaq. Salam əleyküm. Məntəqə sədri. Vay, vay, vay. Topa bülletinlər. Hansı partiya? Müxalifət partiyasından varmı? Ümumiyyətlə, yəni müşahidəçilər hansı partiyanın nümayəndələrdir? Bilmək olarmı? Yəni Azərbaycan partiyası ancaq. Yox, yəni Azərbaycan partiyası. Hə, könüllü olaraq. Yəni müxalifət partiyalarından varmı? Bəs yəni Azərbaycan partiyasının nümayəndələrini bilmək olarmı kimlərdir? Burada yoxdur. Yoxdur. Kanal 13 internet televiziyası. Baxmaq olan. Qasay Muxtaroğlu. Xasam, bu saat 16.00 üçün nə qədər seçici ümumiyyətlə iştirak edib seçkilərdə? 400 400 484. Ümumiyyətlə nə qədər seçici qeydiyyatdadır? 1460. Aha, saat 16.00 üçün vermişsiniz. Aha. 4 saat, hər günü mən 4 saat qalıb seçkinin qutarmasın. 3 saat da yaxın. 9.00-da. Müşahidəsindən bir nəfər yaxınlaşa bilərmi zəhmət olmasa? Məsəl üçün siz. Məsələn, müşahidəsindən kimsə yaxınlaşa bilərmi zəhmət olmasa? Baxın, burada topa bülletinlər görsənir. Bunları qeyd etmişsiniz mi qanun pozuntuları? Topu ola bilməliyim. Zəhmət olsa yaxınlaşın buradan. Topu ola bilməliyim. Bu topa bülletindir. Ola bilməliyim. Yox, bu bir neçə dənədir? Heylət şübhlə, heylət şübhlə. Yox, indi hamısı təsadüf ola bilməz axı, bu hamısı səliqəli şəkildə. Yəni, bu sizin aradınız. Ümumiyyətlə, hər hansı bir qanun pozuntusu qeyd eləmişsiniz mi? Hər hansı bir akt bağlamışsınız mı? Ümumiyyətlə... Həmin kamerada MSK-nın göndərdiyi kameradır. İşləyir hər hansı. Çox sağ olun. Bağışma, geçim. Bağışma. Rəqələrə də baxardıq. Məntiqə sədir, zəhmət olmasa, baxın, bu vərəqlər seçiciyə təqdim olunmaqla kəsilməlidir. Niyə hazır kəsib qoymuşsunuz? Bəlkə istifadə edən olmadı, onu nəyəcəyəcəsiniz? Heç eləməliyəm, istifadə edəm. Yox, baxın. Hələ görə vaxtım dənə qədər. Baxın, bu hissə üzr istəyirəm. Mən başa düşdüm, hələ vaxtım dənə qədər. Yox, üç dənəsin, siz bu axı seçki qanun pozuntusudur. Hələ görə vaxtım dənə qədər var. Bəzi məntəqələrdə bu möhür vurulmur, seçici gələndə vurulur, bəzilərində hazır var, bəziləri indi kəsir, bəzilər kəsmirdi. Qanun nə deyirsə, onu da eləmək lazımdır. Sizə həmin o məntəqənizdə, həmin o hazır kəsib qoymağınız qanun pozuntusu seçki məcəlləsinə görə. Siz onu təqdim eləyəndə kəsməliydiniz. Seçici də yoxdur. Seçici yoxdur. Oldu, çox sağ olun, minnətdarım. Hörmətli kanal 13 izləyiciləri, bu dəfə də gəzdiyimiz 9-cu seçki məntəqəsində də yenə qanun pozuntuları müşahidə olundu. Hamısı canlı yayımda birbaşa izləyə bilərsiniz. Ümumiyyətlə, bugün
9 rayonda kanunçu olaraq olmuşuq və hər birində də qanun pozuntularına rastlaşırıq. Əsas məsələlərdən biri budur ki, müşahidəçilərin heç birində indiyə qədər biz real müxalifət partiyalarının nümayəndələrinə rast gəlməmişik.